Hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Metronun Xalqlar Dostluğu stansiyasının rəisi İlqar Əliyev ürək çatışmazlığından vəfat etdi. Bakı metropolitenində ağır itki yüz verib. Belə ki, tanışlarının verdiyi məlumata görə İlqar Əliyev pandemiya səbəbindən böyük narahatlıq keçirib. Virusa yoluxmamaq və özünü qorumaq üçün məzuniyyət götürüb. Təəssüf ki, onun keçirdiyi narahatlıq isə ürəyini dayandırıb. Gənc fəal Fuad İsmailovun döşəməyə Facebook sözü yazdığına görə həbsdə döyüldüyü deyilir. Mayın 22-sindən həbsdə olan Fuad İsmailov Binəqədidə inzibati qaydada həbs olunanların saxlanıldığı təcridxanada cəza çəkir. Ötən günlərdə isə Fuad İsmailovun yaxınları onun həbsxanada döyüldüyünü bildiriblər. Hazırda sosial şəbəkələrdə ictimai fəalın döşəməyə Facebook sözü yazdığına görə döyüldüyü iddia olunur. Bu barədə Toplum TV-yə ictimai fəal Elgiz Qəhrəmanlı məlumat verib. Yaxınlarının bildirdiyinə görə Fuad İsmailov 21 iyun günorta saatlarında yatdığı çarpayının altına diş fırçası ilə Facebook sözü yazdığı üçün döyülüb. Daha sonra bu barədə növbətçi hissənin rəisi Azər adlı şəxsə məruz olunub və onun yanına aparılıb. Azər onu yumruqla döyməyə başlayıb. 6 polis əməkdaş da ona qoşulub. Üzünə, qulağına zərbələr endirilib. Daha sonra Fuadı rezin kameraya aparıb, qollarını arxadan qandallayıb döyüblər. İki saata yaxın rezin kamerada saxlanılıb. Dediyinə görə onun qarnının yuxarı hissəsinə daha çox nəfəs qəfəsinə zərbələr endirilib. Gənc fəalı döydükdən sonra polis əməkdaşlarının ona zorla izahat yazdırdıqları da deyilir. Döyüldükdən sonra onun qarşısına bir mismar qoyublar, zor və təzyiq altında yazdırıblar ki, bu mismar onundur və özünü öldürmək məqsədi ilə üstündə daşıyırmış. Parlament seçkilərinə etiraz olaraq Mərkəz Seçki Komissiyasının önündə FUMEZ yazan fəal artıq 2 dəfə həbs olunub. Fuad İsmailov ilk dəfə martın 7-sində İnzibati Xətalar Məcəlləsinin 206-cı maddəsi ilə şəxsi istehlak miqdarında narkotik saxlama maddəsi ilə 60 günlük həbs olunub. Qeyd edək ki, Fuad birinci həbs zamanı məhkəmədə bildirmişdi ki, narkotik maddə saxlamaqda ittiham olunsa da polis bölməsində ona ancaq siyasi məsələlərlə bağlı suallar verilib. O, ikinci dəfə mayın 22-sində saxlanılıb və Suraxanı rayon məhkəməsinin qərarı ilə ona 2 aylıq inzibati həbs cəzası verilib. Xatırladaq ki, Fuad İsmailov birinci dəfə saxlanılanda da döyüldüyünü demişdi. Daxili İşlər Nazirliyi dünən Sumqayıt şəhərində üzərində Məmmədəmin Rəsulzadənin fotosu olan maska taxdığı üçün saxlanıldığı bildirilən fəal Cavid Məmmədzadə ilə bağlı açıqlama verdi. Sumqayıt şəhərində saxlanılması ilə bağlı fəalın özü paylaşım edib və saxlanmasının səbəbini isə üzərində Rəsulzadənin şəkili olan maska paylaşımı ilə bağlı olduğunu bildirib. Sosial şəbəkələrdə polisin bu addımı böyük qınaq obyektinə çevrilib. Cavid Məmmədzadə isə özü polis idarəsinə getməzdən öncə bu paylaşımını edib. Rəsulzadənin şəkili olan maska paylaşımımla bağlı Sumqayıt şəhər polis idarəsinə dəvət olundum. Rəsulzadəni Sovet Sosialist Respublikaları İttifaqısı ilə bilmədisə siz heç yaxın dura bilməzsiniz. Elə o maskanı taxıb oraya gedəcəm. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi polis polkovniki Ehsan Zahidov isə Cavid Məmmədzadənin maskanın üzərində Rəsulzadənin şəklinin olmasına görə saxlanılmasının yalan məlumat olduğunu deyib. Ehsan Zahidov daha sonra hörmətli bir şəxsiyyətin fotosunun mikroblarla dolu parçanın üzərinə vurulmasının Rəsulzadəyə hörmətsizlik olduğunu bildirib. Bunun səbəbini isə gigiyenik qaydalara uyğun olaraq bir neçə saatdan sonra həmin maskanı çıxarıb zibil qabına atılmalı olduğunu da görüb. Onun saxlanma səbəblərinə gəlincə isə Cavid Məmmədzadə xüsusi karantin rejimi qaydalarını pozduğuna və bu zaman polisin qanunu tələbinə tabiçilik göstərmədiyinə görə saxlanıldığını deyən Zahidov, Cavid Məmmədzadənin küçədə gəzərkən polis əməkdaşları tərəfindən icazəsinin olub-olmamasının yoxlanıldığını və yoxlama zamanı icazə müddətinin saat yarım öncə başa çatdığını əlavə edib. Bu barədə Cavid Məmmədzadəyə irad bildiriləndə isə onun polislərin yanında uzaqlaşıb çıxıb getmək istədiyini, onu dayanmağa dəvət etsələr də bu əmrə tabe olmadığını qeyd edib və buna görə də Cavid Məmmədzadənin polis əməkdaşları tərəfindən saxlanıldığını, barəsində toplanmış materiallarla əməlinə hüquqi qiymət verilməsi üçün müvafiq məhkəməyə göndərildiyini vurğulayıb. Postlardan keçə bilmək üçün icazə kağızı kifayət etməyəcək. Belə ki, hərəkətin icazə verilən şəxslərin əlavə olaraq izamiyyə vərəqi də olmalıdır.
Nazirlər Kabineti yanında operativ qərargahın təşkil etdiyi mətbuat konferansında Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polis İdarəsinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Polis Polkovniki Kamran Əliyev sərtləşdirilmiş karantin rejimində rayonlara axın olduğunu, onların əksəriyyətinin isə postlardan geri qaytarıldığını bildirdi. Kamran Əliyev bəzi vətəndaşların torpaq yolla keçməyə cəhd etdiyini və buna nail olduqlarını, lakin texniki vasitələrdən istifadə etməklə bu kimi halların qarşısını almağa çalışacaqlarını qeyd etdi. Baş Dövlət Yol Polis İdarəsinin şöbə rəisi onu da qeyd edib ki, Nazirlər Kabinetinin qərarı ilə bir sıra xidmət sahələrinin fəaliyyətinə icazə verilib. Bu da müəyyən sayda avtomobilin sərbəst hərəkəti deməkdir. Ümumiyyətlə onu da deyim ki, hərəkətinə icazə verilən şəxslərin nizamiyyə vərəqləri olmalıdır və nizamiyyə vərəqi olmayanlar postlardan buraxılmayacaq. Nizamiyyəyə gedənlər də avtomobildə ailə üzvləri aparmağa cəhd etməsinlər, deyə Kamran Əliyev əlavə edib. İnzibati xətalar məcəlləsinə dəyişiklik edilir. Məcəllənin 211-ci maddəsi yeni redaksiyada verilir. Yeni redaksiyaya görə sanitariya, gigiyena və karantin rejimlərinin pozulmasına görə fiziki şəxslər 200 manatdan 400 manata dək, vəzifəli şəxslər isə 3000 manatdan 4000 manat məbləğinə dək cərimə ediləcək. Hazırda isə epidemiya əleyhinə rejimin sanitariya, gigiyena və karantin rejimlərinin pozulmasına görə fiziki şəxslər 100 manatdan 200 manata dək, vəzifəli şəxslər 1500 manatdan 2000 manata dək cərimə edilir. Digər bir dəyişikliklə isə xətanı törədənin şəxsiyyəti nəzərə alınmaqla bir aya dək müddətə inzibati həbs hüquqi şəxslər 4000 manatdan 10.000 manata dək cərimə ediləcək. Hazırda isə işin hallarına görə xətanı törədənin şəxsiyyəti nəzərə alınmaqla bir aya dək inzibati həbs tətbiq olunur. Hüquqi şəxslər 2000 manatdan 5000 manata dək cərimə olunur. Məcəlləyə dəyişiklik layihəsi parlamentin iyunun 29-unda keçiriləcək, plenar iclasında müzakirəyə çıxarılacaq. Son günlər ölkəmizdə COVID-19 virusuna yoluxanların sayının artması, xəstəxanalarda yer azlığı, çarpayı çatışmazlığı məsələsini gündəmə gətirib. Mütəxəssislər isə deyirlər ki, əgər belə vəziyyət yaranarsa, dünyanın əksər ölkələrində olduğu kimi Azərbaycanda da əlavə məkanlardan istifadə etmək olar. Ekspertlər hazırda mövcud pandemiya səbəbindən fəaliyyət göstərməyən müxtəlif ictimai yaşayış obyektlərinin, olimpiya komplekslərinin, hətta şadlıq saraylarının belə bu məqsədlə ayrılmasına tövsiyə edirlər. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.